Axşamınız xeyir. Vaşinqtondan Amerikan səsinin televiziya studiyasından şoubiz xəbərlərini mən Bəxtiyar Zamanovla izləyirsiniz. Bugünkü verilişimizdə məşhurların həyatı və yeni film haqqında danışacağıq. Əfsanəvi müğənni Steve Wonder həyat yoldaşı Kay Millard Morris-dən boşanır. 2001-ci ildən bəri evli olan müğənni ayrılmaya uyuşmaz fərqliliyi səbəb gətirib və oğlanlarına bərabər qayyumluq etmək üçün məhkəməyə müraciət edib. Əldə edilmiş sənədlərə istinadən, əsl adı Steve Morris olan Steve Wonder 2009-cu ilin oktyabr ayından bəri həyat yoldaşından ayrılıb. Məhz bu səbəbdən biz bu cütlüyü o zamandan bəri bərabər gördük. Wonder deyilənə görə sənədi barmaq izi ilə imzalayıb və həyat yoldaşı ilə uşaqlarına maddi dəstək göstərməyə razılaşıb. Robert Pattinson deyilənə görə sevgilisi və aktrisa Kristen Stewart-ı yeni filminin New York şəhərində keçirilən premyerasına gəlməsini qadağan edib. Radar Online-ın istinadən təhlükəsizliyə nəzarət qrupu Kristen Stewart-ı qırmızı xalçaya və daha sonra keçiriləcək məclisə gəlmək istədiyi təqdirdə içəri buraxılmamaq əmri alıb. Onun Robertdən üzr istəmək adı altında məclisə gələcəyi ehtimal edilir. Mənbə onların telefon vasitəsilə biri-biri ilə əlaqə saxladıqlarına baxmayaraq, Kristinin Kosmopolis filminin premyerasında olmayacağı xəbərini verir. Buna səbəb onun evli rejissor Rupert Sandler-lə gizli münasibətlərinin aşkar olmasıdır. Rejissor Rupert Sandler-in Kosmopolis filminin premyerasına gəlməsi, Kristinlə aralarındakı münasibətlər barədə məlumat yayıldıqdan bəri ictimaiyyət qarşısına ilk çıxış olacaq. Hələ ki, Robbie Kristini özündən uzaqlaşdırıb. Rupertin 10 il həyat yoldaşı olmuş Liberty Ross isə ərinin Kristin ilə bərabər işləməsini həmişəlik qadağan edib. Görəsən, vampir ulduza vurulan yaralar kifayət qədər dərindir. Robert bu ilin sonunda Alaqaranlıq filminin sonuncu fəslinin premyerasında Kristin ilə ictimai şəkildə qarşılaşmalı olacaq və Robertin Kristinin bu mərasimə gəlməyə icazə verməməsinin səbəbi sadəcə onu görmək istəməsidir. Yalnız ulduzlardan ibarət Seçkilər kampaniyası adlı film seçkilərdə biri-biri ilə rəqabət aparan iki siyasətçidən bəhs edir. Gəlin baxaq. How's my hair? Strong. So strong. My hair could lift a car off a baby if it had to. Absolutely. Well, I like to hear. Education is our future. Farmers are this nation's backbone. Bankers, women, veterans, Filipino tilt-a-whirl operators are this nation's backbone. Salamat. Uzun müddət kongresmen olmuş Ken Brady qarşıdan gələn seçkilərdən qabaq ictimaiyyət qarşısında yalan danışdıqdan sonra bir neçə varlı şirkət rəhbərləri Şimali Karolinaya nəzarəti ələ almaq üçün onun qarşısına rəqib çıxarırlar. Hey, who is that guy? Onların seçimi yerli turizm mərkəzinin direktoru, saf şəxsiyyət Marty Higgins-dir. İlk öncə Marty ən xoşa gəlməz seçim kimi görünür. Lakin yeni havadarlarının köməyi ilə qısa müddətdə o, xarizmatik Kemin hədəflərinə ciddi təhlükə yaradır. We're going to be under a lot of scrutiny. Anybody have anything that they want to share with us? I said the Lord's name in vain at school. Said it? I went to the petting zoo and I let the goat lick my wiener. Səs vermə günü yaxınlaşdıqca hər iki namizəd qalib gəlmək üçün hər şeyə gedir. Kampaniya etikası ən aşağı səviyyəyə endikdə onlar əxlaqsızlığın yeni formalarını aşkar edirlər. You trying to trash talk me? Your mama's like a vacuum cleaner. She sucks, she blows and gets laid in a closet. That's what nuts feel like. Stop. Washington, D.C. is a mess. How do you say it's a mess in Hebrew? Balagan. Donkey Kong? Seçki kampaniyası adlı komediya filminin rejissoru, Valideynlərlə Tanışlıq filminin rejissoru Jay Roach-dur. Baş rollarda Will Ferrell, Zach Galifianakis, Jason Sudeikis, Catherine Lanasa və başqaları çəkilib. Seçki kampaniyası. Gentlemen, we've got some babies to kiss. That's my baby to kiss. Stop it! He just punched a baby. Is anyone asking how my hand feels after punching that iron-like jaw of that baby? Xatırladım ki, siz Amerikanın səsini 3w.amerikanınsesi.org-da izləyə bilərsiniz. Bununla da Washington'dan verişimiz başa çatır. Siz isə Beastie Boys'un Make Some Noise klipi ilə baş-başa bıraxıram. Gələn həftə eyni ünvanda görüşənərək, salamat qalın.